Hə. Deməli, artıq 4 nüvəli Ürüşəym hissəsi daxilindəki nüvələr də mitoz yolla bölündü və 8 nüvəli Ürüşəym hissəsi əmələ gətirdi. Bu gördüyümüz 8 nüvəli Ürüşəym hissəsində olan nüvələrin ətrafında plazma toplanır bu şəkildə. Yəni, bu plazma ilə əhatə olunur. Bu şəkildə. Və bunlardan plazma ilə əhatə olduqdan sonra bunların artıq hər biri adlanır hüceyrə. Və bu hüceyrələrdən növbəti mərhələdə yuxarıda olan 4 dənədən, aşağıda olan 4 dənədən biri gəlir mərkəzə doğru və mərkəzdə həmin o 2 dənə yuxarıdakı, bir dənə yuxarıdakı, bir dənə aşağıdakı birləşir. Bu hüceyrə adlanır mərkəzi hüceyrə və 3 dənə də təbii ki, yuxarıda qaldılar. Hər birinin də içində nüvəsi var. Sonra altda olan 3 dənə də bu şəkildə qalıbdır. Altda olan 3 dənənin bir dənəsi böyük olur. Bu adlanır yumurta hüceyrə. Digərləri isə elə eyni şəkildə olur. Bu da olur. Bu gördüyümüz isə adlanır nə? Yumurta hüceyrə. Mərkəzi hüceyrənin xromosom dəsti olur 2N. Yumurta hüceyrənin xromosom dəsti olur N. İndi bu şəkil, bax bu sonuncu şəkil Ürüşəym hissəsidir. Ürüşəym hissəsinin içərisində mərkəzi hüceyrə var, yumurta hüceyrə var. 5 dənə də mayalanmada iştirak etməyəcək hüceyrələr var. Bu proseslərin hamısı baş verir bax burada. Yəni yumurtacığın daxilində. Bura qədər anlaşılmayan nəsə varsa deyin. Bundan sonraki artıq hissəmiz 2 qat mayalanmanın dişiciyin ağızlığına tozluğun düşməsindən izah eləyəcəm. Çətinlik var burada. Tamam. Mənim toxum əmələ gələndə olurdu bunlar. Hə, bəli, indi toxum əmələ gələcəkdir. Başa düşdük yəqin. Toxum əmələ gəlməsə amma 2 qat mayalanma olmur. 2 qat mayalanma getməsə toxum əmələ gəlmir. Oldu. İndi diqqətlə baxırıq. Bax, bu gördüyümüz dişiciyin ağızlığıdır. Daha doğrusu dişiciyin sütuncuğudur. Demişdik ki, dişiciyin sütuncuğunun içi necədir? Doludur. Bu nə edir? Ağızlığıdır. Bu isə dişiciyin yumurtalığıdır. Və dişiciyin ağızlığına gəlir, düşür tozluq dənəsi. Bayaq öyrənmişdik ki, tozluq dənəsinin içində nə var idi? Bir dənə vegetativ nüvə, bir dənə nə var idi? Generativ nüvə. Bu vegetativdir. Bu da generativ nüvədir. Və demişdik ki, yumurtalığın içərisində bir və ya bir neçə ədəd yumurtacıq olur. Biz deyəcəyik ki, biz misalda öyrəndik ki, düşünək ki, burada bir dənə yumurtacıq var. Bax, burada. Bu gördüyümüz hissədə tozluq borusu girəcəyi idi. Tozluq dənəsi dişiciyinin ağızlığına düşür. Nə üçün oradan getmir? Tozluq dənəsinin birincisi səthi girintili çıxıntılıdır. İkincisi, dişiciyin ağızlığı şəkərli maddə ifraz edir və dişiciyin ağızlığı da hamar deyil, kələkötürdür.
Ona görə də tozluq dənəsi orada düşüb orada qalır. Və şəkərli orada maddə nə qədər çox ifraz olunarsa, tozluq dənəsi cücərib o qədər uzun tozluq borusu əmələ gətirə bilir. Yəni sürətlə inkişaf eləyə bilir. İndi düşünək ki, bu tozluq dənəsi, bax bu hissəsi başladı yavaş-yavaş cücərməyə. Bir dəqiqə. Tozluq dənəsi başladı cücərməyə, bax belə. Cücərməyə, düz cücərir. Bu şəkildə aşağıya doğru gəlir. Və bu da eyni şəkildə gəlir və daxil oldu hara? Tozluq borusu girəcəyindən içəri. Bu boru əmələ gələn kimi həmin bu tozluq dənəsinin sitoplazması axır həmin o borunun içinə və bu o dəqiqədə vegetativ nüvə düşür tozluq borusunun içinə. Bu gördüyümüz nədir? Vegetativ nədir? Nüvədir. Nüvədir. Arxasından generativ nüvədən bayaq dedik ki, tozluq borusu əmələ gələn zaman, bəzən də tozluq borusu əmələ gəlməmişdən öncə generativ nüvə mitoz yolla bölünüb 2 ədəd nə əmələ gətirir? Spermləri. Bax, bu qırmızı nöqtə ilə qoyduğumuz nədir? Spermi. Neçə dənə spermi var? 2 dənə. Və tozluq borusu artıq əmələ gəlib. Biz bilirik ki, yumurtacığın içində də bu gördüyümüz hissədə bu olan mərkəzi hüceyrədir. Bunlar maylanmada iştirak etmir. Bu gördüyümüz demişdik, o da iştirak etmir. Və bunu mən göylə göstərmişdim. Bu gördüyümüz yumurta hüceyrə idi. Bu da maylanmada iştirak etməyən hüceyrə idi. Və tozluq borusu içəriyə girən kimi tozluq borusunun ağzı dağılır. Yəni ucu açılır. Vegetativ nüvə düşür. Bura əriyir gedir. Arxasından gələn spermlərdən biri gəlir birləşir yumurta hüceyrə ilə, digəri isə birləşir mərkəzi hüceyrə ilə. Nəticədə spermi üstə gələk yumurta hüceyrə bərabərdir, əmələ gəlir ziqot. Ziqotun xromosom dəsti neçədir? 2 endir. Spermi çünki endir, yumurta hüceyrə endir. Ziqot mitoz yolla bölünür, əmələ gətirir ruşeymi. Ruşeymin xromosom dəsti neçədir? 2 endir. Digər hal nə baş verir? Spermi endir, üstə gələk mərkəzi hüceyrə bu 2 endir bərabərdir endosperm. Endospermin xromosom dəsti neçədir? 3 endir. Və deyəcəyik ki, endospermdə əksər bitkilərin toxumunda ehtiyat qida maddələri toplanır. Nə üçün iki qat maylanma adlandı? Çünki vegetativ nüvə əriyir gedir. Sperminin biri mərkəz hüceyrəni, digəri isə yumurta hüceyrəni mayalayır. İndi bunlarla bağlı qeydlərimiz olacaq. Qeydləri yazıram. Baxın bura. Ben bəs generativ nə oldu? Generativ nüvə dedim axı mitoz yolla bölündü, 2 dənə sperm əmələ gətirdi. Demədik oranı. Ha, Çiçəkli bitkilərdə 2 qat mayalanma
zamanı 2.1 yumurtacıktan toxum əmələ gəlir. 2. Bir toxumun əmələ gəlməsində 2.1 yumurta hüceyrə bu dişi qametdir. Bir mərkəzi hüceyrə bu qamet deyil. 2 spermi erkək qamet iştirak edir. İndi tutalım ki, belə bir sual düşüb. Deyir ki, lobiyanın bir paxla meyvəsində lobiyanın bir paxla meyvəsində 8 ədəd toxum vardır. Bu məlumata əsasən tapın. 1. Bu meyvənin əmələ gəlməsində neçə dişicik iştirak edib? Cavab neçə deyərik? Bu meyvənin əmələ gəlməsinə neçə dişicik iştirak edib? Cavab nə deyərik? Səsim gəlirsə, Bəli, müəllim. nə olar ki, fikir bildirsəz? Səhv deyəndə nə olur ki? Heç nə olmur, narahat olmayın. Bu meyvənin əmələ gəlməsinə neçə dişicik iştirak edər? Mən mərkəzi ilə 2 dənə olurdu. 8 vurulsun 2 olur. Tamam. Bu meyvənin əmələ gəlməsinə neçə dişicik iştirak edər? Yazırıq. Meyvə sayı bərabərdir dişicik sayı. Yəni cavab 1'dir. Aydındır. Ha, aydındır. Lobiyanın neçə meyvəsi var? Bir dənə. Bir dənə də dişici iştirak edib. İkinci, Bəs sən toxum var. necə? 8 toxum var. Olsun da meyvəni deyirəm. Meyvənin əmələ gəlməsində. Meyvənin içindəki toxumların əmələ gəlməsində dişici iştirak, dişicinin içindəki yumurtacıq iştirak.
Başa düşdük? Bildim. Hı. İndi sualın şərtini dəyişirəm. Bu meyvənin əmələ gəlməsinə neçə yumurtalıq iştirak edər? Onda da yazıram ki, meyvə sayı bərabərdir nəyə? Yumurtalıq sayı. Yəni cavab neçədir? 1-dir. Aydındır? Hər ikisi birdir onda. Bəli, bəli. Hər ikisində bir dənə dişiciyin neçə yumurtalığı olur? Bir dənə. Bir dənə də vəssalam. Bir meyvə sayı bərabərdir yumurtalıq sayı. Anlaşıldı? Bildim. Yaxşı. Sonra şərti dəyişirik. Deyirik ki, bu meyvədəki toxumların əmələ gəlməsində bu meyvədəki toxumların əmələ gəlməsində neçə hüceyrə iştirak edər? Sual. Deməli, yazırıq ki, bir toxumun əmələ gəlməsində 2 dənə. 4 hüceyrə iştirak edir. Bu 4 hüceyrə hansıdır? Mərkəz hüceyrə, yəni bir dənə, yumurta hüceyrə, bir dənə, 2 dənə sperm. Aydındır? 8 dənə toxumda da x olar. X bərabərdir neçə? 32. Başa düşdük? Bəli. Aydındır digər müəllimlər. Bəli. Tamam. 32 dənə. İndi mənə sual versə ki, bu meyvədəki toxumların əmələ gəlməsində neçə hüceyrə yox, neçə mərkəzi hüceyrə iştirak edər? Nə deyərəm? Bir dənə mən. Bir dənəsi Mək 8 dənəsindən olacaq 8 dənə. 8. Aha. Desə bəs neçə dənə yumurta hüceyrə iştirak edər? Bir dənəsində bir dənə idi. 8 dənəsində 8 olur. 8-ində 8 dənə. Spermidə desə müəllim onda 10. 16 dənə. Bəli. 8. Aydın oldu mu sizə? İndi bəli. digər hissələrimizi yazıram. Yadda saxlayırıq ki, hər zaman, hər zaman hər zaman dişicik sayı Xromosom dəsti demədi ya, 10. necə? Xromosom dəsti. Onlar danışacağıq hələ. Hələ çox şey var. Hər zaman dişicik sayı bərabərdir yumurtalıq sayına. Həm Onu də yumurtacıq. yox. Hər zaman buna bərabərdir. Oldu. Yəni dişicik sayı bərabərdir yumurtalıq sayı. Bu hər zaman bu belədir. İndi gəldik digər hissəmizə. Deməli,
Dişicik sayı bərabərdir. Yumurtalıq sayı. Deməli, yumurtalıq sayı bərabər olarsa, yumurtacıq sayına, bu zaman, yəni bax bu birinci variantda yazıram. Bu zaman bir toxumlu meyvə əmələ gəlir. Bu zaman nə əmələ gəlir? Bir toxumlu meyvə gəlir. Çünki yumurtacıq sayı yumurtalıq sayına bərabərdir. İkinci variant dişicik sayı bərabərdir. Yumurtalıq sayı. Yumurtalıq sayı, yumurtacıq sayı da böyükdür. Yumurtacıq sayından deyəndə belə yazmalıyam, yoxsa əksinə? Düz yazırsınız müəllim, yumurtalıq sayının əksi. Belə olan halda yumurtalıq sayı çoxdur, yoxsa yumurtacıq? Yumurtacıq sayı müəllim. Bəli. Mən bu işarələri çox vaxt qarışdırıram, ona görə deyirəm. Elədir sizdə də. Bəli, bəli. Yumurtalığa sarı olsaydı işarə onda yumurtalığın sayıdır. İndi belədirsə yumurtalığın sayı kiçikdir yumurtacıq sayından. Tamam. Bu zaman olur, əmələ gəlir. Bu zaman çox toxumlu meyvə əmələ gələ bilər. Niyə əmələ gələ bilər deyirəm, onu da izah eləyəcəm. Bunu başa düşdük. Bəli. İndi kim deyə bilər? Dişicik sayının, yumurtalıq sayının toxumu sayında bir rolu var, yoxsa əsas rolu yumurtacıq sayı oynayır? Yumurtacıq sayı rol oynayır müəllim. Bəli. Digər hissədə rol yoxdur. İndi gəlin belə danışaq, diqqətlə qulaq asın. Görək başqa toxumun əmələ gəlməsində başqa nəyin rolu var? Bax, tutaq ki, belə bir şey, burada, bax burada 8 ədəd yumurtacıq var. 8 dənə yumurtacıq varsa, mütləq onun içində 8 ədəd dənə var, Rüşeym kisəsi var. Sağlayabildikler ölçenli devlet televizyası nümayiş ettirip 8 Bəli. ədəddə Rüşeym kisəsi var. Bəli. İndi baxın. Həm də yumurtalıq. Bu da bax belə bir dənə yumurtalığın nəyindədir, içindədir. Oldu. 8 ədəd yumurtacıq. 8 dənə yumurtacığın hamısının mayalanması üçün dişiciyin ağızcığına minimum neçə tozluq düşməlidir? Bir dənə. Yox, bir dənə 8-i nətər mayalaya bilər ki? 8 dənə say Səkkiz. qədər. Hə. 8 dənə say varsa 8 dənə düşməlidir ki, dişiciyin ağızcığına onu neynəsin? Uzansın, mayalasın. İndi baxın, düşünün ki, 8 dənə yumurtacıq var, dişiciyin ağızcığına da bircə dənə tozluq. Həmin bu meyvədən neçə toxumlu meyvə əmələ gələcək? Bir toxum. Bəli, toxum. bəli. Çünki niyə? Dişiciyin ağızcığına cəmi bircə dənə nə düşüb? Yumurtacıq düşüb. Aydındır? Hı. İndi bizə buradan məlum olur ki, tək yumurtacıq sayı önəmli deyil də.
Digər şeylər də önəmlidir. Bax, məsələn, belə bir şey yazıram indi. Görün bu cümlələrdən hansı və ya hansılar doğrudur. Deyirəm ki, məsələn, lobiyanın 8 toxumlu meyvəsi vardır. İndi sual verirəm. Birinci sual. Sizcə onun yumurtalığında cəmi maksimum 8 dənə yumurtacıq olub, yoxsa 8-dən çox da olub mayalanmaya bilər? 8-dən çox olub mayalanmaya bilər. Bəli, doğrudur. Bəs yaxşı, onun dişiciyinin ağızlığına minimum neçə dənə tozluq dənəsi düşməlidir ki, 8 toxumlu meyvə əmələ gəlsin? Çoxlu sayda, yoxsa da 8. Minimum 8 dənə düşməlidir ki, oradan Hı hı. 8 toxumlu meyvə əmələ gəlsin. Başa düşdük bunu. Bəli. İradə müəllimə, Ayda başa düşdük. Aydındır müəllim. Mən tam başa düşmürəm. Bax, qulaq as mənə. 8 meyvənin içində qarağat yemisən? Bəli. Yazıram. Gücsüzlər də, hə. Bəli. Qarağatın bir meyvəsində 8 toxum var. Sual verirəm. Aha. Bu qarağatın dişiciyinin ağızlığına minimum neçə dənə tozluq dənəsi düşüb ki, onun 8 dənə toxumu var? Bir dənə. Azı 8. 8. Bir dənə düşsə, bir dənə meyvə toxuma əmələ gələr axı. Nətər bir dənə ola bilər ki? 8 dənə düşməlidir ki, ən az, çünki yazmışam ki, neçə dənə toxum var? 8 dənə. Düzdür? Hı -hı. Yəni o minimum 8-dir. Yəni başqa olmaz məsəl üçün. 8 toxum yazmışıqsa başqa olmaz. Əgər 10 yazsam minimum 10 dənə tozluq dənəsi düşməlidir. Yəni toxumun sayı qədər o dişici O cüt sayı olmalıdır da mən. düşür. Tozluq dənəsi düşməlidir ki, o qədər toxum əmələ gəlsin. Aydındır, Ayda. Bəli, bəli. İndi deyirəm ki, tutaq ki, qarağatın içində 8 dənə toxum var. Ola bilər ki, onun yumurtacıq sayı 15 dənə olub, amma 8 dənə dişiciyinin ağızlığına tozluq düşüb. 8-i mayalandığına görə 8 toxum əmələ gəlib, o 7 dənəsi mayalanmadığına görə əmələ gəlməyib. Bu ola bilər? Xeyr. Niyə ola Olur. bilər? Olur da. Bəli, olar. Və siz pomidor yeyibsiz, pomidor. Pomidorun hamısının içində eyni qədər toxum olur. Xeyr. Xeyr. Niyə olmur? Çünki pomidorun dişiciyinin ağızlığına nə qədər tozluq dənəsi düşərsə, o qədər də həmin yumurtacığın mayalanma ehtimalı var. 15 dənə düşübsə, hamısı uzanıb yumurtacığı mayalasa, olacaq 11. 15 toxumlu pomidor meyvəsi. Aydınmı? Aydındır, Ayda. Mən 15-dən çox düşə bilər. Dişiciyin ağızlığına Bəli. On- Ya hamısı da mayalayır da. 15 yumurtacığı varsa deyirsən, Bəli. 15 yumurtacığı varsa 50 dənə də düşə bilər. Amma nəticədə onun 15-də dənəsi mayalandırma Maya. yumurtacıq tapacaq da. Yerdə qalanlarına yumurtacıq yoxdur axı. Bəli, bəli. Elə bilin siz nəyə oxşuyur? 5 dənə stul var. İçəriyə otağa 10 nəfər adam gedə bilsə, 10 nəfər adam gəlsə, 50 nəfər adam gəlsə də neçə adam otura biləcək? 5 5-dən. nəfər. Başa düşdük? Bildim. İndi yazıram ki, baxın, qeyd eləyirəm. 2N xromosom
dəstli bitkidə 2N xromosom dəstli bitkidə mərkəzi hüceyrə olur 2N, yəni ana bitki neçədirsə 2N-dirsə o da 2N olur. Yumurta hüceyrə olur ana bitkinin yarısı, yəni N. Sperminin biri yenə ana bitkinin yarısı olur. O birisi spermi də yenə digər ana bitkinin nə olur? Yarısı olur. Yox, əgər mən bunu 4N eləsəm, 4N eləsəm avtomatik mərkəzi hüceyrə neçə olur? 4N. Yumurta hüceyrə neçə olur? 2N. Sperm neçə olur? 2N. Sperm neçə olur? 2N. Çünki onun nəyinə bərabərdir? Yarısına bərabərdir. Və yadda saxlayırıq. Mayalanmada iştirak etməyən hüceyrələr. Bunlarda necə olur? Ana bitki, yetkin bitki 4N-dirsə, bunların hər biri olur neçə? 2N. Yəni yarısı. Əgər yetkin bitki 2N-dirsə, onların hər biri neçə olur? N. Yəni onların yarısı. Başa düşdük? Müəllim, o 3 dənəsi aşağıda, yuxarıda olanlar Ha, deyirsinizsə. ha. Onlar deyirəm. İndi belə bir şey deyim indi. Tutalım ki, deyirəm 6N buna dişi bitki yazıram. 4N də ata bitkidir. Deyir ki, 6N bitkinin 4N xromosomlu bitki ilə tozlanmasından alınan ziqotun endosperm xromosom dəstini tapın. Ana bitkidə 6N mərkəzi hüceyrəsi neçədir bunun? 6N, Yox, hə? Yumurta hüceyrəsi neçədir? 3N'dir. Çünki ana bitkinin yarısına bərabərdir də yumurta hüceyrə. Mərkəzi hüceyrə nə qədərdir? Özü qədər, düzdürmü? Spermisi ata bitkinin 2N'dir, sperminin biri. Çünki onun yarısına bərabər olmalıdır. 2N də bu spermidir. Onun çünki yarısına bərabər olmalıdır. Mən bilirəm ki, mərkəzi hüceyrə üstə gələk spermi bərabərdir nə? Endosperm. Yəni mərkəzi hüceyrə neçə idi? 6N, sperm neçə idi? 2N bərabərdir endosperm. Neçə? 8N. Yumurta hüceyrə ilə də spermini bunu cəmləyəndə ziqot neçə olur? 5N olur. Başa düşdük bunu? Başa düşdük. bəli. Yaxşı, indi mən bir dənə lövhədə yazıram. Hər kəs öyrəşsin, cavab desin. Deyirəm ki, 6N bitkidir. Öz-özünə tozlanır. 6N'dir, öz-özünə tozlanır. Öz-özünə. Bayaqki 6N-dən 4N idi. Deməli, bunlar çarpaz tozlanır ki, biri 6-dır, biri 4-dür. Eyni deyil də. 6N öz-özünə tozlananda bunun mərkəzi hüceyrəsi neçədir? 6N, Bəli. Yumurta hüceyrəsi neçədir? 3N, 3, Spermisinin biri neçədir? 2. 3N. Niyə? Ana bitki yetkin. Hı. Bu birisi də 3N-dir. İndi mən desəm ki, bu bitkinin endospermisinin xromosom dəsti deyəndə endospermi almaq üçün 6N ilə 3N-i birləşdirməliyəm. 9N, Endosperm olur 9N. Zigot da dediyi zaman 3N ilə 3N-i birləşməliyəm. Neçə olmalıdır? 6N. Zigotdan da nə əmələ gəlir? Ruşeym də neçə olur? 6N olur. Bəs Demək müəllim, biz indi spermi tapmaq üçün yalnız mərkəzi hüceyrə ilə spermin birini toplamalıyıq. nəyi tapmaq üçün? Endos. Endospermi tapmaq üçün Bəli. deyirəm. Bəli. Hamısını da elədi də endospermi tapmaq. Hamısını elədim. 8N bura
çarpazlaşıbdır. 8n ana bitkidir, 6n də ata bitkidir. Bunun mərkəz hüceyrəsi neçədir? 8. 8, Yumurta hüceyrəsi 4. 4, Bunun spermisinin biri neçədir? 3'ten 3. 3 idi. 3n. Mən bununla bunu cəmləyəndə 11n nəyi tapıram? Endosperm. Endosperm. 4-dən 3-dən rüşey. Nəyi tapıram? Zigot və yaxud da rüşeyn. Anlaşıldı. İndi biz Bəli. diploid bitki misalında öyrənmişik ki, diploid 2n-dən 2n. 2n-dən 2n birləşəndə bunun mərkəz hüceyrəsi neçədir? 2. Burada burada da nədir? N-dir, burada da N-dir. Ona görə bunlar birləşəndə 3n endosperm neçə olur? Triploid, yəni 3n. Bununla da bu birləşəndə 2n olur. Zigot neçə olur? 2n. Anlaşıldı? Başa düşdük də yəqin ki bu hissələri. Bəli. Ben birinci bizim götürdüğümüz var idi. En izah elədiyimiz. O 2n diploid bitki. O diploid sayılır. Ha. Bəli, biz onu diploid bitki misalında iki qat maylanmanı öyrəndik. Ona görə o elə idi. Yoxsa digər hallarda həmişə endosperm 3n-dir və ya zigot 2n-dir. Bu ifadə yanlışdır. Deməli, tapşırıq kimi hər kəs sadəcə cəmi bax bu bircə dənə dərs idi. Hər kəs güvəndən mütləq iki qat mayalanma dərsini oxuyur. Güvəndə lap başdadır, vərəqləsəz görəcəksiniz. Ümumi biologiya yox, botanika tərəfdədir bu dərs. Və 9-cu sinif dərsliyindən hər kəs öyrənəcək. Deməli, paragraf 23 bitkilərdə cinsi çoxalma. Cəmi bir paragraf dərsdir, bir də güvənlə öyrənirsiniz. Gələn dərsimizdə bir hissə var, onu da keçirik. Çoxalma ontogenizi yekunlaşdırırıq. Sağ olun, gecəniz xeyrə. Sağ olun. Xeyirlə qalsın.